Bugün qonaqlar çoxdur. Mənsur, gəl. Bura. Diqqət ekranlara. Rəqəmlər hazırdır. Diqqət ekranlara. Mənsur Şərif. Qalsın, gitsin. Necə paylaşdı səslər? Diqqət. Mənsur Şərif 48,12% səslə qalsın deyənlərin səs faizi kifayət etmədi. 48,12% səs verən tamaşaçı qalsın dedi. Burada Mənsur Şərifin döyüşü bitdi bu dəqiqəyə qədər. Mənsur Şərifin addımı Sərxan Kərəmoğlu idi. Dəfələrlə dedi ki, mən öz fikrimdən dönməyəcəm. Amma mən də öz fikrimdən dönməyəcəm. Mənim fikrimcə də bugün Mənsur Şərifi xərclədilər. Lazımsız bir döyüşdə. Bunu kim etdi, bilmirəm. Mənsur deyir ki, mən özüm etdim. Amma mən hesab edirəm ki, Mənsur bu işə hazırlaşdırdılar. Konkret hazırlaşdırdılar. Amma özü hazır deyildi. Mənsur, çox heyif. Mən həqiqətən heyiflənirəm ki, bugündən etibarən səninlə bu şov iştirakçısı qismində vidalaşmalıyıq. Sənin üçün bugün maşın əldən getdi. Mənsur Şərif bütün bugünkü gərginliyinə baxmayaraq yenə də bizim əzizimiz, doğmamız və hər zaman gözlədiyimiz bir insandır. İştirakçılarla vidalaşa bilərsən, ürək sözlərin varsa. Burada sosialı tapşırıram Taliyə, Ramilə, Hoseyə, Samirə, Ranara, Xəyəli xanıma, Nara xanıma, bir də Səmrə xanıma. Yiyəcəklər başımızı. Bu qədər. Təşəkkür edirəm. Çox sağ olun. Mənsur Şərif, vidalaşa bilərsən iştirakçılarla. Hər zaman olduğu kimi nə qədər gərgin olsa mübarizə, eyni zamanda biz sonda bərabər.